Kanalıma hoş geldiniz. Son günlər koronavirusa yoluxma hallarının artması, bəzi günlərdə yoluxmanın 7000-dən yüksək həddə çatması, karantin qaydalarının yenidən sətləşdirilib, sətləşdirilməyəcəyi sualını ortaya çıxardı. Yoluxmanın artması səbəbindən bəzi sahələrdə qapanmaların ola biləcəyi ehtimalını artırır. Virusun ən çox el şənliklərində yayıldığını nəzərə alsaq, bu sahədə hansısa bir yeniliyin olub-olmayacağı ciddi suallar doğurur. Mövzu ilə bağlı Azxəbər.com-a danışan müğənnim Manap Ağayev toyların bağlanmasına ehtiyac olmadığını deyib. Toy var ki bağlasınlar, indi toydan çox yas var. Təktük adam çıxmaqla yanvar-fevral ayında heç kim toy etmir. İndi olmayan toylara görə yoruxma artır. Yaslar ondan çoxdur. Müğənni restoranların şov proqramlarının toylardan daha çox olduğunu və onlarla bağlı tədbirlər görülməli olduğunu deyib. Toylardan daha çox restoranlar işləyir, şov proqramlar işləyir.